sevdiler. Sabir bayramı her gün sizinler. Şok kalmadan maraklı konarlar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekstresi burada sesler. Tam samimiydi bizim sohbetler. Teşekkürler. Teşekkürler hürmetli musikçilerimiz. Çok sağ olun serser. Bak bu pozitif ehvalı ruhiyeye göre teşekkürümü bildiririm her birinize. Aziz tamaşaçılarımız hoş gördük. Her birinizi bilirim ki xüsusi salamlayıram. Çünkü bilirim ki bak bu vaxtı bu vədəni gözleyen tamaşaçılarımız ekranın karşısında eləşib gözləyirlər bizi. Gözləyirlər ki yenə də musiqilər, yenə də SMS-lər, yenə də maraqlı söz söhbətlər, yenə də tamaşaçılarımızın zəngləri bu studiyamızı bəzəyəcək. Və Sara Səfura Bahadurun da ləziz təamları mətbəximizdə bu həftədə öz işini görür. Söhbətləri. Bəli, maraqlı söhbətləri. Necəsən Sara? Təşəkkürsüz, necəsiniz? Mən yaxşı. Bizi bir neçə al-elvan görsən. Bəli. Bizi bir neçə saat ayırıb da Samir bir-birindən. Biz dünən də bir yerdə idik. Bu gün də bir yerdəyik. Allah bizə qismət etsin. Sabah da bir yerdə olacağıq, Allah qoysa. Yəni məclis burada belə bir etmiş alındı da, yəni mətbəxdə. Məclisdə. Artıq bir yerə keçmişəm sən yəni. Oradan çıxıb bura gələ bilmirəm. Mütləq yox, burada daha yaxşı olur. Mən də tamaşaçılara icazə verir salamlayım. Baxırlar. Maraqla baxırlar, maraqla izləyirlər, münasibət bildirirlər, telefonla bildirirlər, görəndə deyirlər, maşallah, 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 Samir, hər şey gözəldir.
Öyle, her şey çok güzeldi. Stüdyo ve bugünümüzü güzelleştiren de değerli musikçilerimizdi. Bugün aziz tamaşaçılarımız Nur Instrumental Ensemble'a sizin görüşünüze gelip bak ayrılıkta istemem musikçilerimizden sizleri tanış edeyim. Bedi Rehber Ensemble'da belli. Karmon ifaçısı bizim kardeşimizdi. Serhan İlmanoğlu. Hoş geldin Serhan. Gel otur. Bizim Serhan'ın görüşünü sizinle. Bəli. Serhan eyleş, zahmet olmasa. O da bilinir ki. Ve Serhan ilk defedir bizim programımızda iştirak edir Sara. Həqiqətən ilk defedir iştirak edir ama benim için çok hoş oldu. Sərgəli, səhmanlı, geldiler, yerleştiler, yer bir oldular, artık seçimlerini ettiler. Hoş gelmişsin Serhan. Çok sağ olun, Allah razı olsun. Necəsən? Baxırsan gençlerimizə? Bəli, bəli, əlbəttə ki, baxıram. Niye görsən bilirsən efirlərdə bəs? Valla, məşqlər yəni elə hazırlaşırıq ki, efirə də çıxanda inşallah. Yəni, yaxşı çıxarsan? Yaxşı, bəli, yaxşı materiallarla, tamam. Yaxşı ifalarla. Bugün ne hazırlamışsınız? Maraqlı repertuarı var? İnşallah. Qismət olar, biz ifa eləyirik, sizə qulaq asarsınız. Əhval olunca dəyişəcək belə. Əlbəttə ki, sözsüz. Sara xanım bilirsən də bu... Baş bela, ancaq oynamaq istəyir. Yox, narahat olmayın, ancaq... inşallah, repertuarda var. Yox, oynamayı dinləyirik. Amma Samir, biz gəldik, o uşaqlar da orada məsuliyyətli uşaqlardılar. Gör, bir saat əvvəl gəliblər, hər şeyi dəqiqliyilə, hər şeyinə. Məsəl üçün, laqiyyət deyirlər. Demək, bunlar peşələrini də sevirlər, sənətlərini sevirlər. Dəqiqliyilə, bax, o sual verir, məsəl səs. Bağlı, məsəl ki, görüntülə, necə əyləşəcəklər. Bunu ondan irəli. Baxmayaraq, gəncdi. Bu, Bədi Rehbərin bir başa vəzifəsidir. Bu işdə məsuliyyətli sən çox. Təzə yaratmışsan bu ansamblı. Bəli, bəli. Haçan yaratmışsan? Valla, belə məşqlərdə haradasa olar da indi 3 ay, 4 ay kimi, yəni inşallah yoxdur. Bir yerdə ilşənliklərinə gedirsiniz, tədbirlərdə iştirak edirsiniz. Yox, sırf hələ ki ansambl təzədir, inşallah indi qismət olsun. Elə ilk efirimizdir ki ansamblımızdan, təzə ansamblımızdan. Bəli, bir yerdə də o daimi işləməniz üçün şübhəsiz ki, bugün sizin PR-ınıza ehtiyac var. Yaxşı mənada, yaxşı PR eləməlisiniz ansamblınızı, yaxşı repertuar hazırlamalısınız. Siz tamaşaçılarımızın görüşünüzə gəlməlisiniz ki, İnşallah. İnsanlar sizi, o deyir, kəramətinizi görsünlər. Deməli, Serxan, burada bizim musiqiçilərimiz var, istəyirəm onlarla tanış eləyək. İnşallah. Deməli, solo sintezdə... Elnur qardaşımızdır. Elnurdur. Bəli. Hı-hı. Elnurdur. Digər bir müşahidçi də Nicatdır. Udarnik'de çamaldı, xalça ile palazla gelmişti. Öyle bir kız cehizi getirir özüyle. Sen benim camın xalça ne getirmişti? Bir bilen sürüşürüm yıxılar ha. O ayaltı böyle, o sürüşmek için. Vallahi bir de gördüm xalçası, palazlı, hamısı buradadır. Sonra, Nagara'da Rahim'di. Bəli, Rahim kardeşim. Rahim'in de gelende kimse kefine soğan doğrayıb. Neyse, böyle bir kef dayanıb oradan, bilmem ne olur. Yolda xatına değmemişsin? Yok, sadece olarak hala açılışmıyor. Ya, birazdan açılışalım. Ama arada gülür, həm ciddi dayanıb, çox ciddi dayanıb. Arada da bir, mən də fikir verirəm ki, o belə alətdə ifa edəndə birdən hirsli-hirsli baxırdı mətbəx tərəfə. Düşündüm, bəlkə belə səhər yeməyi, gün orta, belə maraqlı oldu onun üçün də. O da ola bilər. Və digər səs rejissorumuz var, ona da təşəkkür edirəm, Emirə də təşəkkür edirəm, işlərində uğurlar. Əziz tamaşaçılar, 88-72. Azərbaycanımızın bütün bölgələrindən aktivdir. 88-72 SMS-ləri oraya yazın, göndərin. WhatsApp nömrəmiz də açıqdır. Ölkəmizin hüdudlarından kənarda yaşayan Azərbaycanlarımız 070-269-31-39 nömrəsindən əlaqə saxlasınlar bizdən. Və əlbəttə ki, Instagram dostlarımız, dostluqlarınızı gözləyirəm. Like-larınızı gözləyirəm. Axırıncı paylaşdığımız videonun altından şərhlərinizi yazın və hal-hazırda da Instagramda canlı onlaynıq, yəni oradan da SMS-lərinizi oxuyacağım. Əsas odur ki, bugün bu ansamblla siz yaxşı mənada yaxından tanış olursunuz. Uğurlar, indi vaxt ayıracağım sizə. Görün bizim sarhoşumuz nə hazırlayacaq mətbəxtə. Nuranə necə deyirdi, Nuranə xanım gülər mənə. O da əzizləmə mənasında sarhoş, mən ona nuruş, belə. İndi yadıma düşdü, sən elə müraciət etdin mənə. Sarhoş, nə hazırlayacaqsan? Bugün biz nə hazırlayacaq Samir müəllim? Bəli.
Ben bəzən deyirlər ki, bizim Sara xanım Səfura Bahadur niyə ət yeməklərinə üstünlük vermir? Birinci mən özüm ət yeməklərini çox az hallarda biz evdə istifadə edirik. Ona görə ki, ona görə yox ki, ət ala bilmirik. İndi hər bir insan minimum yaşayışı üçün çalışır. Bəli, hər şübhəsiz ki. Amma ki bu bugün üçün biz hamımız sən özündə, bizim dostlarımız həmişə çalışırıq ki, meyviyə, tərəvəzə, belə göyərti, göy məsəl üçün olan bir şey mətbəximizdə bol olsun. Bugün maraqlı bir şey edəcəm. Bu da yaz yeməyi, yaz deməzdim. Yəni yüngül bir şeydir. Məsələn nədir? Məsələn bax nə edəcəyik? Bax burada kartof hazırladım, artıq qoydum ki biraz vaxt itkisi olmasın. Bax bizim deməli kartofumuz qaynayıb, əziz tamaşaçılarımız. Mətbəximizdə hər gün kartof olur da bizdə. Olur, bəli. Bu ümumiyyətlə hər bir evin mətbəxində kartof olur. Bax biz hazır kartofdur, bunu üstünə örtmüşəm belə ki yəni o qoxusunu itirməsin filan da. Budur. Bizim yenə də yaymalarımızdır, həmişəki kimi. İstəsən. Hə, amma yox, mən etməmişəm də. Yayma hazırlanıb. Bu bizim bir dənə yumurtadır. Biz soğanımız da var. Mən hələ onu çıxartmamışam, üstündə onu götürürəm. İndi bunun adı nədir? Sən adını deyən danışırsan. Ona bir adı qoy. Sasa. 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 Adətən gülücü mətbəxində olur. Nə, belə. Uşaqlara baxıram bizim iş komandaya, kameramanlar. Onlar biraz gülüşə bilər. Onlar artıq ölgəşiblər sənin əlindən yemək yesinlər. Sən əlindən su içsinlər. Ad tapılsıdır. Bişirdiyi gözlərinə təpindəri. Sasa, bir soruş sual ver. Bu Sasa nə deməkdir? Nə deməkdir? Sasa. Nə deməkdir? Samir Sara, Sara Samir. Sara Sara. Sara, sənə uğurlar mətbəxdə. Görək ustasamız nə tər olacaq. Uşaqları burada onu sığırmaz. Bu işimlə də bağlı tərbiyyət. İnsanlar bəzən unudur məni ki. Bəli. Söyləyəcəm Sara. Amma baxaq görək İnstagramda dostlarımız nə yazırlar. Əlbəttə oxumaq lazımdır. Varsan Sərxan İnstagramda? Bəli, varam. Varsan? Bəli. Profilin necə gedir abi? Sərxan 94-94. Sərxan, nə cür Sərxan qarnın qoymamısan? Olma, elə o vaxtdan elə o formada açmışam, elə də, heç adına da dəymirəm. Aha. Sərxan 94-94. Amma deyəsən, arada belə bir şey oxumusan, 94-94 rəqəmlərlə. Bəlkə başqa bir rəqəm idi, amma mən bir şey istəyirdim soruşum, belə ki, bu nə yaxşı belə... Durda, yazmışsan bizə Instagramda nəsə? Bilmirəm, 94-94, Gülk adı, 94-95 idi. Bu bir neçə adlardır ki, onlar mənim üçün həmişə maraqlı qalıbdır ki, bunlar nə yaxşı öz adlarını yox. Bəli. Məsələn, mən olsaydım qoyardım, Sərxan Qarmon və Sərxan Nur ansambla. Nur ansambolu yenidir, inşallah elə. Yenidir. İnşallah səsləri səbəbəri zirvələrdən gəlsin. Bunu həqiqətən istəyirik və arzuluyuruq. Bilirək, yenə sizdən bir ifa təqdim eləyək. Yenə sizdən bir ifa təqdim eləyək. Daha sonra şübhəsiz ki, SMS-ləriniz sona bülbüllər təqdim eləmək istəyirik. Buyur. Sona bülbüllər haqqında bir qısaca məlumat verə bilərəm. Aha, buyur. Allah rəhmət eləsin, mənim ilk müəllim olub, adı Ənvər olub, özü Kürdəmirdən olub. 2004-cü ildə efirlərdə, yəni səhnələrə başladı, sadəcə olaraq qismət olmadı da, 2005-ci ildə artıq o vəfat etdi, dünyasını dəyişdi. Yəni onun ruhuna həsil eləmişik biz bu musiqini. İnşallah indi bacardığımız qədər tamaşaçılarımıza özləri baxıb, öz qiymətlərini verərlər inşallah. İnşallah. Buyur, dinləyək sizi. Sona bülbüllər, əlbəttə ki, əziz tamaşaçılarımız efirimizdə. Baxaq, dinləmişik sona bülbüllər Rəhman Cəbrailin ifasında. İndi görək Sərxan necə təqdim edəcək. Və Saramız da burada Sasa hazırlayır. Buyur.
Teşekkür ederiz Serhan Elmanoğlu. Çok sağ ol, Rabbim. Çok belə, həqiqətən. Belə nostalji. Sona bülbüllər, bəli. Allah rəhmət eləsin Qədir müəllimə. Amma bir şey məni çox belə ifanı təqdim eləyəndə, bax, həyatı rəqsi, məsəl üçün, Aslan İlyasov uzun illər bundan öncə ifa eləmişdi. Ondan sonra ilk olaraq Rəhmangil müraciət. Ondan sonra dayı, saz çalan qalmadı, qarmon çalan qalmadı. Hamı müraciət elədi. Çox maraqlıdır. Məsələn, bax, bu ifanı da, məsələn, biz ilk dəfə eşitdik qarmonda, Rəhman ifasında. Ha, indi bugün də sənin ifanda eşitirik. Mən əminəm ki, mən buna adımın Samir olduğu qədər əminəm. Bundan sonra bəlkə bir 20-30 nəfər də yenə buna müraciət edəcək. Yaxşı bir hal. Əslində, yaxşıdır, amma o qədər məsəl üçün var ki, gözəl mahnılar, onlar da yaddan çıxıb qalıblar, onlara da müraciət edəcək. Bu ifa 2004-cü ildə, yəni, sırf qarmon alətində də, müəllimim həm də ki, yəni, belə deyək də, mən öz fikrimi deyim, insana düzgün yol görsədən hər bir... 2004-cü ildə artıq bunu müəllimin ifa edəyib. Bəli, ifa edəyib başqa bir sənədə. Belə deyək də, o mənə həm müəllim olub, həm düzgün yol görsədən olub, mən onu özümə həm əmiyə, həm bir valideyn kimi bilmişəm o insanı. İndi Allah rəhmət eləsin. Yəni, ondan sonra da onu kimi ifa eləyə bilməsək, indi bazardığımız yəni... Əlaydı, hər şey gözəl. Amma Samir. Hər şey gözəldir. İnstagram dostları yazın bizə, Samir tam səmimi. Dostluqlarınızı gözləyirəm, şəhərlərinizi oxuram, bəli, Sarı. Bilsən, belə gənclər bizim hansı ki, o nostalji mahallar bizi yada, o günləri aparırdı. İndi biraz, mən indi sizdən biraz yaşına böyüyəm. Bu musiqiləri dinləmişəm. İndi bu dəqiq meyillidirlər. Bugün üçün hazır, yazılmış mahnılar var. Ya haradansa götürülüb, daha çox onları ifa edilir. Amma bu yaxşı bir haldır ki, gənc bir oğlan, gənc bir qarmon ifaçısı. Bax, məhz sana bülbüllərə müraciət edir. Təşəkkür edirik sənə, həqiqətən buna görə. Baxaq, İnstagramdan nə yazırlar bizə? Saratovdan yazıb Mələk, 93 nömrəsindən. Salam Samir, Saratovdan salamlar. Röyal Rəhimli yazır, salam. Qardaş Moskvadan çoxlu salamlar var. Samir bəy, sizdən şiir istəyirik. Eynək, narahat olmayın, birazdan hazır olsun. Ondan sonra Pərvanə Qubalı yazır, salam Samir bəy, necəsiniz? Sizdən xahiş edirəm. Şiir söyləyin, söyləyərik. Aynurka 123 yazır, göndərir Samir bəyə və musiqiçilərə salamlar olsun. Təşəkkür edirik. Süleymanov Şövqi yazır bizə. Salam Samir əmi, hər kəsə salamlar. Bu hansı Şövqidir, bizim Şövqi? Samir əmi, mən belə... Bu deyəsən bizim Nofər Süleymanovın oğludur, səhv eləmirəm sən. Dünən də bir Samir əmi oldu. Deyəsən, deyəsən, Şövqi yazır, mənə girə bilmirəm burada profili və. Ola bilsin, Şövqi olub bizdə verilişimizdə, idmançı. Biz öz yaxınlarımızın evladlarına qoy bizə xala desin, bibi desin, əmi desin. Bildim ki, əmi deyilsə, 100% bu Şövqidir. Röyal Rəhimli yazır, şeir istəyir, Gülafət yazır, dəyərli sənəmi gözəl insan, necə sən eynək şiirini səsləndirəcək birazdan sonra. Mənəm 502 yazır göndərir. Salamlayır, təşəkkür SMS-ləri oxuduğuna görə Aynurka 123 yazır, Elvin Rəşid yazır, Samir bəy sizə Astarxandan salamlar. Hə, Samir əmi, Şövqidir, Nofərin oğludur. Gitarra Nofərin oğludur. Doğma, yaxın olanlar bizə ancaq belə. Pərvanə yazır, ay Samir, Qubal, xaric edirik, ay Samir, Qubalı yox, Qubadlı, hə, bildim. Elton yazır, qarmonda bir Qarabağ şikəstəsi imkan varsa, maraqlı olar, məsəl üçün. Sonra İbrahim Abbasov yazır, necəsiniz? Mənəm Naxçıvandan yazıram, düzəliysəm. Kamilla 677 yazır, göndərir bizə. 67-77 yazır, Dağıstandan salamlar var. Təşəkkürümüzü bildiririk. Pərviz 42-02 yazır, salam Samir bəy. Qonaqlarınıza Ağdamdan salamlar. Volqoqraddan yazırlar, sabahınız xeyir olsun. 2017 profilindən Röyal Rəhimli yazır, Samir anam nə rəhmətə gedib, Allah rəhmət eləsin, kəmi dünyasını dəyişdirilərə. Nərmin Quliyev salam yazır, Elvin Rəşid, Allah qorusun sizi, qonaqlarınıza salamlar, təşəkkür edirik. Qardaşlar qrupu yazır, salam, gözəl qardaşım, necəsən, təşəkkür edirik. Bunlar Göyçaydan iki qardaş ötən həftələrdə qonağımız olmuşdu. Onlar da maraqlı ifaçılardır.
İskenceden salamlar var. Sonra Sevinç Rasim 2016 Yekaterinburg şehrinden salamlıyor. Semka 1938 yazdı. Uğurlar uşaqlara. Zeynep Zehra yazır. Samir Bey siz çok yaxşı aparsınız. Teşekkürümü bildirirəm. O benim telefonuma WhatsApp'ımı diyeceksen yerinde seninle alaqa saxlayıblar. Adil Gül. Adil Gül, Asif, Həsən. Bunlar mənə yenə də bayağı verilişdən əvvəl gördüm WhatsApp'a yazıblar ki, Sara xanım, biz salamlayırıq. Aha, Sara xanım, deməli telefon nömrəmizdən maraqlananlar var. Subay sən yoksa Aləli? Yox, Aləli. Aləli sən. Deyəcəkdim ki, Bay demirəm, neyse. Bunlar bilirlər, nə deyəcəm, onu gəlmirəm. Sərxan Elmanoğlu və onun rəhbərliyi altında bizim musiqiçilərimiz buradadır. Qardaşımız çox narahatdır, nəyə narahatdır? Valla operatorumuzdan da, oturtan ona görə, nə narahatçılıq var? Mən də narahat oldum. Dərdi bir dənəm bilək. Salmaqçılıq bilək. Deməli, Sərxan Elmanoğlu öz musiqiçiləri ilə bizim studiyamızdadırlar, əziz tamaşaçılarımız. SMS-lərinizi yazın, göndərin və onların telefonlarını xatırladım. 055 ilə 928-94-94 055 ilə 928-94-94 əlaqə telefonlarıdır. Əslində, Sara, mən baxıram ki, sənin tavan balacadır, sən o tavanı biraz genişləndir. Reklamların vaxtıdır, mən yeni bir sponsorumuz qoşulub bizə, onlar haqqında tamaşaçılarımızı məlumatlandırmaq istəyirəm. Bəli, tamaşaçılarımızı məlumatlandırmaq istəyirəm. Deməli, əziz tamaşaçılarımız, bugündən etibarən artıq tam səmimiyyə Lat Palas, yəni sevgi məkanı olan Şadlıq Sarayımızda qoşulur. Daha doğrusu qoşuldu. Xatırlatmaq istəyirəm ki, bax, yenicə təmirdən çıxıb, sütunsuz, çox geniş, müasir Avropa standartlarına uyğun zalı sizin xidmətinizdədir. İçəriyə daxil olanda adamın gözəllikdən gözləri qamaşır. Həqiqətən. Şadlıq sarayları çoxdur. Bəzən dəvət alırıq, soylara gedirik. Amma içərdəki o ab-hava, içərdəki dizayn insanın gözünü yorur. Yəni, müəyyən şadlıq sarayları var. Adam əhval ruhiyyədən düşürür ki, iştahı olmur ki, orada bir lokma çörək kəsəsən. Amma bu şadlıq sarayı sponsorumuzda deyə söyləmirəm, həqiqətən də çox möhtəşəmdir. İçəri daxil olanda artıq deyir o, görünən dağa bələtçi lazım deyil. Bax, olmuşsan sarayı, çox gözəl şadlıq sarayı. Xidmət də yüksəkdir, yeməkləri də çox gözəldir. Çox daxil. Elə içəri daxil olanda o zala, məsələn, elə pləkənlərlə qalxanda. Görürsən ki, nə var, nə yox. Adam sevmək, sevilmək. İstəyirsən ki, bir subaylar olsun, indi özünü subaq deyilir. Bəli, və əziz tamaşaçılarımız sütunsuz, yəni içəri bəmbəyaz. Belə deyək də işləmələrlə işlənib sizə düşünürəm ki ən gözəl əlverişli bir məkandır Lat Palas Şadlıq Sarayı və bu arada xatırlatmaq istəyirəm ki menyu 25 manatdan başlayır. Təsəvvür edin ki 25 manata sizə elə bir menyu təqdim eləyirlər ki yəni baxanda elə deyirsən ki valla elə adına layiq bir məkandır. Amma Şadlıq Sarayı icarəyə də verilir. Tutaq ki, sizə əgər menyu toyu eləmək istəmirsinizsə, Şadlıq Sarayını icarəyə götürürsünüz boş yeri. Şübhəsiz ki, o ərzaqları filan hər şeyi özünüz təşkil edirsiniz. Toy büsatınızı yüksək səviyyədə özünüzün arzuladığınız kimi təşkil və sizin dəvət etdiyiniz qonaqlara təqdim edirsiniz. Yəni, 25 manatdan başlayan menyumuz o cümlədən bu Şadlıq Sarayı sizə icarəyə də verilir. Bir sözlə, seçim sizindir, qulluq və xidmət bizimdir. Xatırlatmaq istəyirəm ki, Lat Palas Şadlıq Sarayı Sumqayı şəhərində, 1-ci mikrorayonda, Nərmanov küçəsində keçmiş Rusiya kinoteatrı ki var idi. Ondan üzbəyüz bir məkanda yerləşir. Əlaqə telefonları 050-695-04-05-dir. Əlaqə saxlayın. Və bizim proqramımız vasitəsilə zəng edən bəylərə, gəlinlərə xüsusi bir indirim də Şadlıq Sarayı tərəfindən ediləcək. Bunu da deyin, bilin. Reklamlardır efirimizdə. Reklamlardan sonra İFA ilə dönəcək. O səbəbdən də Doğma kanaldan ayrılacaq.
Şah. Thank you.
hörmətli musiqiçilərimiz. Hamı burada yazır ki, oynamağımız gəldi. Bəh, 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 Pərvanə yazır ki, Qubadlı balası oynamağım gəldi. Səmir, düşünürsən, onlar evdə rəqs etməyiblər? Mütləq. Mütləq. Çünki belə peşəkarlar, belə gözəl musiqilər ifa edəndə evdə, ailədə baba nəvəsinə deyir ki, dur bir rəqs elə. Oyna baxın. Nənə nəvəsinə deyir. Ata öz oğluna, ana öz oğluna, qızına. Bəli, bəli, nə yalan deyim, belədir. Aynur Əliyeva yazır ki, hə, düz deyirsiniz. Kimi oxuyur deyir? Bəzilərini oxuyur. Aynur, hamının SMS-ini oxuyuram. Günlar yazır, bəh, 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 maşallah, çox gözəl ifa etdilər. Eltun Sumqayıt şəhərinə yazır bizə. Qarabağ şikayəsi olarmı Qarmonda? Kazımov 49-21 Samir bəy, mən Dərbənddən yazıram. Ürəyinizə, əllərinizə sağlıq. Günlar yazır, göndərir sizin üçün. Təşəkkür edirik. Şaik Əsədov 62 yazır, Samir müəllim. Ağdamdan, Əfətli kəndindən salamlar var. Şaik Nail oğlu. Zəhra 230, siz sağ olun. Fərad bəy üçün yazır. Təşəkkür edirik. Sonra Etər Yetər Vaqif Ova, salam Samir bəy, salam. Anara Oktay qızı yazır, gözəl bir şiir deyində zəhmət olmasa deyəcəm birazdan. Bugün super görsənirsiniz, Aynurka yazır, təşəkkür edirik. Hamınız canımsız, İrandan yazırlar bizə, Güney Azərbaycanımızdan. Salamlar göndərirlər, təşəkkür edirik. Sonra uğurlar arzuluyuram Sərxan bəyə. Təşəkkür edirik. Deməli, Sərxan bəyin telefonunu yazın, indi mövzumuzu da söyləyəcəm. Ağlağan insanlardan danışacaq. O ki, yox, göz yaşı dökürlər. Adamın üstünə ağlayan insanlar olur. Nə qədər varları var, nə qədər dövlətləri var, nə qədər günləri xoş keçir. Amma o mənfi, belə deyək də, negativlərini tökürlər adamın üstünə. Həm də emosiya deyirlər. Belə də salamlaşan kimi başlayır üstüvə ağlamağa. Fula, bilir sən nə olmuşdur? Soruşmursan ondan. Bir nə var, nə olmuşdur? Elə başlayır öz danışmağa. Bilir sən, filan kəs filan şey olmuşdur. Filan şey almaq istədim. Banklara nə qədər borcun var. Bütün səni yüklüyür və həmən günü, mən sənə deyim ki, adamın işi də düz gəlmir. Ümumiyyətlə, mən az halda insanlarla belə kobud danışıram. Çalışıram ki, indi həmişə səmimi olum, onları dinliyim. İnsanlar tanıyır, müraciət edir. İstəyirsən də, yəni kobudluq edəndə, onlara agresiv cavab verəndə, deyir ki, yaxşı, bizim ziyalılarımız bizlə belə danışırsa, biz başqalarından nə gözləyək? Demək, bizim verilişlə bağlı, bizim hansı verilişi bilirsən də, qanun və icra edirəm. Bir xanım mənə WhatsApp-la yazır. Düzdür, əvvəl salam, gör nə yazır. Mən oxuyuram, özüm, indi hər birimizin problemi var da, Samir sənin ayrıca, özü və məxsus, o Sərxanın ayrı, hər birimizin. Bu deyir, özü nə yazır, mənim bəxtim olsaydı, mən bu dünyaya gəlməzdim. Mənim bəxtim olsaydı, mən belə olmadım. Bilsə, bir gün ərzində 40 dəfə bunu yazdı, yazdı, yazdı. Hiss elədim ki, mən artıq xəstəyəm. Oxuduqca mən hiss elədim ki, o oradan özdə, hansıra, bilmirəm, adamdan dedi, ya, bax o tərəflərdə... Bütün qanımı qaraltdı. Qaraltdı, yox, mən xəstə düşdüm o gün. O gün və bir, gecə də yazdı, 3-də, 4-də və mən ona telefon açdım. Dedim ki, xanım, başladım misallar çəkməyə. Dedim ki, heç kim deməsin ki, məndə hər şey... Mənim problem əladır. Bəli, bu qədər insanları yükləmək olmaz. Bax, bu şeylərdən danışırıq. İnstagram Mehriban yazır bizə, Mehriban Qəmbərova. Bizim müğənnimiz, o günləri qonağımız idi. Samir, necə sən? Təşəkkür edirəm. Uğurlar arzuluyor sizə də. Sərxan, sən necə insansan? Kimisə görəndə başlayırsan ağlamağa, yoxsa sənin üstü ağlayanlar çox olur? Yox, mən ümumiyyətlə bu mövqeyini tutub yaşayan insanım ki, insan qismətinə alnına nə yazılıbsa, onu da yaşayır. Əgər sizin sahib olduğunuz şeyə mən nə qədər can atsam da, görə mənim qismətimdə yoxsa, mən ömrü boyuna sahib ola bilmərəm. Ona görə də ancaq odur ki, belə deyək, qismətlə razılaşıb, çalışasan ki, həyatını yaşayır. Siz düşünürsünüz ki, bugün sizə baxıblar, demirlərmi? Bax, o oradadır, Dünya TV-də, tam səmimdə. Görsən, mən bəxtim olsaydı, mən də ora çıxardım. Yəni, bu cür düşünənlər varmı görəsən? Niyə, yoxdur ki? Hər bir sahənin öz insanı var, belə deyək də. İnsan da hər hansısa bir sahə üzrə əziyyət çəkirsə, Allah da Allah həmişə onun əziyyətini bəhərləndirir. Rövşən Məmmədov, bizim müğənnimiz. Rövşən, sənin gözləməkdən gözümün kökü saraldı.
Dedim ki, kipriğimin kökü saraldı, gözümün kökü saraldı. Rövşen Məmmədov Gəncədən çox maraqlı bir ifaçıdır. Kardeşimiz de mənə yazır, göndərir. Çox da gözəl insandır. Rövşəni hamı çox istəyir. Sonra yazırlar bizə, nə yazırlar? Məlahət Əli yazır, Samir bəy, resept deyim. Yuxanın arasına toyuğun budunu çəkib. Samir. Gözlət, ət maşınından tuz, istiyot, sumaq, soğan vurursan, tavada yağda əla olur. Təşəkkür edirəm sizə. Sasalarımıza bax. Sasa. Sasalarımız hazırdır. Birazdan sobaya veriləcək. Sobaya veriləcək. Hazırlar. Çox maraqlı olacaq. Bəli. Deməli, nömrəvizi istəyənlər var. Əlaqə telefonu xatırladıram. Sərxan Elmanoğlunun rəhbərliyi altında bu instrumental ansamblın. 055-928-94-94 əlaqə telefonlarıdır. Əziz tamaşaçılar, hörmətli İnstagram dostlarımız. Sara xanım, əllərinizə sağlıq, Aynurka yazır göndərir. Təşəkkür edirik hər birinizə. Dünənləri Əlikiram Bayramovun nəvəsinin doğum günü idi. Söyləməyəcəm hansı məkandan, orada bir çağır var idi. Deməli, üç hissədən ibarət oldu. Aha. Birinci səni Pünhan İsmayıllı idarə elədi, ardınca Mikail Güləddin oğlu. Bizim dostumuz. Bəli, dostumuz. Mənim dostumuz yox, qardaşım. Qardaşımız. Hə, qardaşım. Ardınca da mən getdim, belə deyim də, o babamızın xeyir işində iştirak elədim, məclisi idarə elədim. Çox gözəl bir məclis keçdi. Əlikon müəllim özü cavan oğlandı. Nəvə doğum günü. Biraz, əslində elə ən gözəli budur. Qız nəvəsi idi, oğul nəvəsi. Allah saxlasın. Demək, Sara, məndən şeir istəyirlər. Mən istəyirəm ki, səsləndirəyim. Olsun, əlbəttə ki. Eynək şeiri, dünəndə yadımdan çıxıb səsləndirməmişəm. Onun xüsusu deyir, sən xüsusu da o şeirdə. Bilirsiniz də, eynək şeiri, əziz tamaşaçılarımız, Fərhad Tufanın. Fərhadla aran necədir? Dostluğun var yoxsa yox? Valla belə şəxsən tanışlığımız yoxdur, inşallah qismət olar, tanışlığımız olar inşallah. Fərhadın yazmağı da var, pozmağı da var. Allah canı sağlar. Yazır sonra da pozur. İşlərin həmşə uğurlar inşallah. Uğurlamışam bu şeiri Fərhaddan. Deyirsən gözünə eynəyi taxma. Bilirsən, mən necə sənsizləmişəm. Birini bilirsən, birim bilmirsən. Mən gözümü kədərdən gizləmişəm. De necə göstərim, həsrət içində boylanıb yollarda qalan gözləri. Hərdən qınıyıram. Hərdən sevirəm, başımı bəlaya salan gözləri. Deyirsən gözünə eynəyi taxma, nə olar, qoy baxım gözünə sənin. Sən həsrət qalmısan iki gözümə, mən isə həsrətəm özünə sənin. Göz var ürəklərə neçə yol tapar. Göz var üzə vurar səadətini. Göz də var gizlənər eynək dalında. Bildirməz səhvini, qəbahətini. Deyirsən gözünə eynəyi taxma. Qorxmuram ki, gözə gələr gözlərim. Olmasa qarşıda qara şüşələr, çətin bu baxışa dözə gözlərim. Dağ boyda dərdi var, qoca dağında. Niyə dağ dərdinə heç vaxt baxılmır? Başqa ölkələrin məzarlığında eynəklər gözlərə kefdən taxılmır. Deyirsən gözümə eynəkdən baxma, soruşma qəlbimin harasındasan. Boş yerə qəlbini yandırıb yaxma.
Sen benim gözümün karasındasın. Sen benim gözümün karasındasın. Ha Sara, en esası... Sen bunu bana gönderdin, ben onu dinledim. Aha. En esası insanın Serkan, gözünün karasında olmaktı. Gerek orada olabilirsin. Ferhat'a doğrudan teşekkür ederim bu şehir için. Ve el samaşlaşlarımız gelirik Gürcistan'a. Mart ayının 21'inde Tam Semmi'nin kameraları Gürcistan Respublikası'nda kurulacak. İnşallah ve orada da bir ele bak bu şehrimize bir klip çektirmeyi planlaştırmışız. Allah'ın kömürlüğüyle hamısın hayata geçirip dönecek ayın 22'si 23'ü olacak Azerbaycan'da. Böyle ve mevzumuzu bildiniz. Negatif böyle diyecek de hisleriyle insanı yükleyen, yani insanın üstüne ağlayan insanlar. Ama pahıl yok. Pahıl yok. Başka bir şeydir. Adamda var onun hasiyeti belədir. Her şey var Serkan. Elə ağlıyor. Cibini bakır sanki durdun o senden de normal yaşıyor. Bakır sanki. Ona göre her şey var da. Ha? Ona göre her şey var. Mesela ben ağlayanım öne düşmüyor. Bir iki defa istemişim diyeyim ki falan şeyim yoktu. Mesela sen ihtiyaç görüyorum ki yalan demeli. Gözünden bilinir ki tak ki var yalan değilsen. Ha, adam var ki o onu yaxşı oynuyor. Ya, yaxşı oynuyor. Böyle bir ki hamında ona yazık gelir demeyeyim. Ne bileyim, yazı gel demeyeyim. Ya bile... bazen o el adamlar, elə danışır, elə o adamla elə diyalog kurur ki, karşısındakinin, yok ona yazığı gəlir. Deyir, oğluma toy eləmək istəyirəm. A kişinin kızı, a kişinin oğlu. Biləmə, məsəl üçün, 20, o 50 manatlıq da yok, məsəl üçün, deyir. Git 25 manatı geçer, laf balasla, toy belə. Deyirsən onu, hə, bax deyirsən ki. Her şey, parmaq koymağa yer tapırsan. Orada dadlı yeməklər də var. Bəli. Deyirsən filan yerdə, deyir ki, niyə mənim qoşum, məsəl üçün, filan yerdə, bax, bunun özündə bu pahalılıq deyil. İnsan ağlayır da, əşi, bu kişi burada eləyib də. Bunun bunun gücü çatıb. Yo, niyə mənim oğlumun toyu orada olmasın, qızımın? Niyə mənim oğlumun toyuna, məsəl üçün, Sərxan gəlməsin? Niyə mənim oğlumun, qızımın toyunda aparcılığı Samir etməsin? Samir aha olmasın, qeyrisi olsun. Bəli. Yəni, yəni ağlama da, yəni ağlama. Amma asalar da deyir ki, ağlamayana... Pepe yoktu. Yok Samir, ben onu kabul etmirəm. Abi böyle de deyim, var ama. Ağlamayan, o başka bir şeydi de. O... Deyi ağlağan oturup orada, tatmışam ağlağan. Sen deyirsin ağlağansan. Yok. Sen yok, yok sen maşallah, bugün... bizim ensemble hamısı güleriz. Yok, ne sen hissedin ki yok, o da. Yok. Yok. Bak Samir Bey, bir sizin mövzuya, yani ben de öz bir fikrimi bildirirdim ki, insanlar var ki, gelir misalsın sizden, bizden veya da gayri bir başka insanlardan neyse istiyor ama ben öz fikrimi bildirirdim ki, her hansı bir sahə üzrə əziyyət çəkib, bəhrəsini Allah Taala'dan istəsin. Şübhəsiz ki, əziyyət çəkib, bəhrəsini görmək lazımdır. Deməli, bütün musiqiçiləri, Sara, səni, Mikail də salamlayır. Deyir, təşəkkür edirəm, baxırmışlar. Görürsən mi? Baxırmışlar. Mənim qardaşıma da, mən də buradan salamlarımı çatdıram. Onlar deyəsən, bugün Əli Bayramlıda toydadırlar, deyir, yolda baxırıq. Samir, mən əvvəllər Mikaili dinləmirdim. Dinləmirdin? Hə. İndi sən mən burada boğu. Ama biz belə tanıyırdıq bir-birimizi, o da məni efirdə görmüşdü, mən də onu, ama sevmirdim. Biz sonuncu dəfə o verilişdə olduq, onun o səmimiyyəti, hər şey səmimi etiraf eləməsi, onun münasibətləri, o sifətində bir qəribə bir gülüş, bir maraqlı bir gülüşü var idi onun. Bax, buna görə mənim böyük hörmətim oldu Mikailə, qoy bizim belə olanlarımız olsun. Adətən olur ki, deyilər, falan kəsə elə yekəxana məsəl üçün də. Mən məsəl üçün çox üzr istəyirəm tamaşaçılardan. Bəzən gəlir oğlum şeylər mənim danışır evdə. Adam özün qıraqdan görmür axı. Gəlir ki, atapat deyirlər ki, o belə özündən razıdır. Sonra uşaqlar ki, gələndə sinif yoldaşları. Gələndən sonra hiss edirəm ki, mənə öz yaşıtları gibi görürlər. Başımı oynatıb gedirlər. Sara, sasa hazırlanır. Birazdan sobaya qoyacaq. Soba deyəcəyik onu. Amma hal-hazırda reklamların vaxtıdır. Mən istəyirəm ki, sponsorumuz haqqında məlumat verim. Çünki
Serkan da növbəti ifasına hazırlaşsın. Bizim de sasalarımız sobaya gidecek. Ama danışmak istedim, aziz tamaşaçılarımız. Love Palace Şadlıq Sarayı'ndan. Demek təsəvvür edin ki, sevib sevilənlər. Bax, nişan günlerinizi, evlilik tarixçeler var. Tutaq ki, evliliyimin 40 illiyini, 50 illiyini, 60 illiyini. İndi 100'e hiç kim kalmır, peki 70 illiyini qeyd etmək istəyirsinizsə, xüsusilə toy günlərinizi, xına gecələrinizi elə gedin, Love Palace Şadlıq Sarayında həyata keçirdin. Adı sevgi məkanıdır. Sevgi məkanı elə adından hər şey bəllidir və Şadlıq Sarayının artıq o qapısını açıb pilləkənləri qalxanda görürsən oradakı cah-cəlalı, görürsən oradakı səliqə-səhmanı, görürsən o zalın sütunsuz, geniş, çox zövqlə bəzədilməsini. Adam da adam nə istəyir? Bəy də, gəlin də, ev sahibləri də. Bircə bunu istəyirlər ki, gələn qonaqları razı qalsın onların toylarından. Deməsən, bu nə yerdir, bu toy eləyir və yaxud bu nə süfrədir, bu nə qab-qaşıqdır. Yəni bu şeyləri deməsələr də sonra ondan bundan adam işləndə adam laf belə dilxor olur. Amma İnanın ki, Love Palace Şadlıq Sarayında siz evladınızın toyunu həyata keçirsəniz, bu şeyləri eşitməyəcəksiniz. Sadəcə deyəcəklər ki, halal olsun sizə, o cür qonaqları süfrə açmışdı. Özdə neçiyə? 25 manata. 25 manata nə istəyirsən, süfrədə var. Təsəvvür edin, barmaq qoymağa yer olmur. Amma bir əmma da var ki, yəni ola bilsin ki, kimsə menyu